sabah Azadlıq meydanında qələbə paradı keçiriləcək. Azadlıq meydanında keçiriləcək hərbi paradda 3000 nəfərdən çox şəxsi heyət, 150-yə dək hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilən müasir hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş olunacaq. Türkiyə Silahlı Qüvvələrinin hərbiçiləri də paradda keçid edəcək.